Şuşada icbari tibbi sığorta ile bağlı dinləmə keçirilir. Milli Məclisin Səhiyyə, Əmək və Sosial Siyasət Komitələrinin birgə dinləməsi, ölkədə icbari tibbi sığortanın tətbiqi ilə bağlı görülən işlər və gələcək planlar mövzusuna həsr olunub. İcbari tibbi sığortaya keçiddən sonra səhiyyə xidmətində baş verən yeniliklərdən danışılıb. Bölgələrdə fəaliyyət göstərən tibb müəssisələrindəki şərait, icbari tibbi sığorta üzrə göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi ilə bağlı fikirlər səsləndirilib. İcbari tibbi sığorta zərfinin əhatə dairəsinin genişləndirilməsi, kadr potensialının artırılması istiqamətində qarşıda dayanan vəzifələrdən danışılıb.